Artıq bir aya yaxındır növbəti dərs ili başlayıb. Dərs ilinin başlanılması yeni problemləri də gündəmə gətirib. Ölkəmizin qərb qapısı olan Qazax rayonunda məktəb binası 4 aydan artıq işıqsız qalıb. Problem nədən yaranıb və təhsil ocağı niyə elektrik enerjisi ilə təchiz olunmur? Bu barədə növbəti video materialda. Qazax rayonunun Canallı kənd tam orta məktəbinin şagirdləri günün tələbləri səviyyəsində təhsil almaq istəyirlər. Məktəbin müəllimləri də onların bu istəyini böyük həvəslə yerinə yetirmək arzusundadırlar. Ancaq aylardır məktəbdə işığın olmaması kollektivin arzusunu ürəyində qoyur. Qaranlıq sinif otaqlarında təhsil almaq azmış kimi, məktəbdə informatika fənninin tədrisini aparmaq da mümkünsüzdür. Burada işıqlar yanmır, zəngi eşitmirik, kompüter otağına çıxamırıq, səhər-səhərdə sinifimiz qaranlıq olur, zəng çalınır, zəngi eşitmirik, gələ bilmirik, dərsə gec olur. Nəzərə alsaq ki, artıq payız fəslidir və havalar da getdikcə soyuyur, bu hal məktəbdə istiliklə bağlı çətinlikləri də qaçılmaz edəcək. Bilirsiniz ki, bu dəqiqə informasiya devridir, uşaqlar adətən informasiya ilə dərsləri, bilmədikləri, bilikləri əldə edirlər. Məktəbdə bir çox müəllimlər var ki, açıq dərslərinimi və yaxud hansısa da informatika dərsidir, riyaziyyat dərsində hansısa da açıq dərsləmi işıqdan istifadə eləmək lazımdır informasiyaya görə. Bu da işıq olmadığı üçün uşaqlar dərsdə geri qalırlar. Çünki internetlə məşğul ola bilmirlər, o geri qalırlar. Məktəb rəhbərliyi deyir ki, problemin yaranmasına səbəb paylayıcı transformatorun sıradan çıxmasıdır. Yaranan vəziyyətlə bağlı aidiyyəti qurumlara dəfələrlə müraciət olunsa da nəticə göz qabağındadır. Biz yerli təhsil idarəsinə müraciət eləmişik, rəsmi müraciət olunubdur. Qazax Tovuz Regional İdarəsinə, təhsil idarəsinin məlumatı var, bütün orqanların məlumatları var ki, yəni Canallı kənd tam orta məktəbin transformator artıq 4 aydır yanıbdır. Yəni zənglə bağlı bir çətinliyimiz olur, kustar üsulla vururuq, əllə vurulur zənglər. Sonra bizim kompüterdə sənədlərimiz işlənilə bilmir, işləyə bilmirik, onunla çox, bağlı çox çətinlik çəkirik. Suyumuz vaxtı, yəni motor işıq olmadığına görə su vaxtında götürə bilmirik, təmizlik işinlə bağlı. Qazax Tovuz Regional Təhsil İdarəsində də vəziyyətdən halidirlər. 4 ay bundan öncə yaranan problemin yaxın vaxtlarda həll olunacağı gözlənilir. Qazax rayon Canallı kənd tam orta məktəbində olan mövcud məsələ ilə bağlı məlumatlıyıq. Bu barədə aidiyyatı üzrə orqanlara məlumat verilib. Yaxın zamanda Canallı kənd tam orta məktəbinə yeni transformator qurğusunun quraşdırılacağı gözlənilir. Ümid varıq ki, qış qapını döyməmiş Canallı kəndinin elektrik enerjisi olmayan məktəbi nura boyanacaq. Nəticədə dərslər işıqlı və isti sinif otaqlarında keçiriləcək. Fərid Mehdizadə, Natiq Hüseyn, Qazax.